Bakı və Sumqayıt şəhərləri həmçinin Abşeron rayonu üzrə yanvar ayının pensiyalarının ödənişlərinə başlanılıb. Ümumi əsaslarla pensiya təyin olunmuş pensiyaçılara ötən il üzrə verilən maddi yardımın hər aya düşən məbləği də bu ilin əvvəlindən onların pensiyalarına daxil edilib və yanvar ayının pensiyaları həmin artımla birgə ödənilir. Proses sabah tam yekunlaşacaq. Yaxın günlərdə digər bölgələr üzrə də pensiyalar ödəniləcək.